Türkiyə Silahlı Qüvvələri Suriyanın şimalında geniş miqyaslı antiterror əməliyyatı keçirib. İlkin məlumata görə, Türkiyə xüsusi təyinatlarının iştirakı ilə baş tutan əməliyyatda 50 yaraqlı öldürülüb. Əməliyyat atışma nəticəsində Türkiyə Daxil İşlər Nazirliyinin əməkdaşının qətlə yetirilməsinə cavab olaraq keçirilib. Terrorçular bir gün əvvəl Suriyanın şimalında Fərəd Qalxanı əməliyyatı zonasında tank əleyhinə silahdan atəş açıb. Nəticədə Daxili İşlər Nazirliyinin xüsusi təyinatlısı Aytac Altınors şəhid olub. Bundan əlavə, digər bölgələrdə də Türkiyəli hərbiçilərin mövqeləri atəşə tutulub. Cavab olaraq, Türkiyə ordusu terrorçuların mövqeyini artilleriya atəşinə tutub. Bundan sonra ərazinin təmizlənməsi üçün xüsusi təyinatlı dəstələr hərəkətə keçiblər. Türkiyə Müdafiə Nazirliyindən bildirilib ki, Türkiyəli hərbiçilərə qarşı heç bir hücum və açılan atəş cavabsız qalmayacaq. Yayılan son xəbərlərə görə isə Pəncə Qıfıl əməliyyatında məhv edilən 42 terrorçunun 8-i erməni, 5-i fransız, 7-si amerikalı, 3-ü ingilis, 2-si isə almandır. Bu məlumatı Türk ekspert Abdullah Çiftçi özünün Twitter səhifəsində paylaşıb.